Bismillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yasin. 1992-ci ildə bütün bölgələrdə olduğu kimi Qazax rayonunda da Qarabağ döyüşlərində və yerli kəndlərin mühafizəsində həyatını itirənlərin dəfn olunduğu ziyarət yeri Şəhidlər Xiyabanı salınıb. Ancaq bugün Azərbaycanın ən qədim vətən ərazi bütövlüyü yolundur. Döyüşə oğullar yetişdirən diyarlardan biri Qazaxda rəzalət yaşanır. Əgər bura bizim bildiyimiz bu məzarlıq, müqəddəs bildiyimiz, at yeri bildiyimiz məzarlıq bu gün də olmalı idi. Bizim gözümüz baxa-baxa bugün bunlara bu qiyməti verirlərsə, biz də şəhid olsaydıq, bizə də bu qiyməti verərdilər. Əzizbəyli kəndində yerləşən Şəhidlər Xiyabanı uzun müddətdir ki, baxımsızdır. Yerli qazilər və şəhid ailələri bunu şəhidlərin ruhuna hörmətsizlik kimi qiymətləndirirlər. Ancaq rayon rəhbərliyi Şəhidlər Xiyabanı abadlaşdırılması, yenidən qurulması üçün addım atmır. Xiyabanın içi bərbat vəziyyətdədir. Demək olar ki, ziyarətgah dağılıb, daşlar qırılıb, hər yana ot basıb. 10 ildən çoxdur ki, rüsvayçılığın davam etdiyini bildirir Valeh müəllim. Azərbaycanda ikinci bir belə bir Şəhidlər Xiyabanı yoxdur. Ən bərbat vəziyyətdə olan bir Şəhidlər Xiyabanı. Qeyd elədim ki, neçə də, bəlkə də bir 10 dəfə icra hakimiyyətlərinə müraciət eləmişik. Cəmiyyətlərə müraciət eləmişik, ancaq heç birinin bir xeyri olmuyor. Biz son vaxtlarda gördüyümüz, yəqin ki, siz də burada çəkib qeyd edirəm, bir neçəsi artıq uçmaq üzrədir, dağılıb, tökülür, daşların hamısı qopub. Natiq Bağırov da xiyabanın baxımsız vəziyyətdə olmasından da rahatdır. O vaxtdan bu yana bir neçə dəfə icra başçısı dəyişsə də, Şəhidlər Xiyabanın ürək ağrıdan görkəmi dəyişməyib. Bütün icra başçıları qürür yerimiz olan bu xiyabana qarşı öcək münasibət sərgilər. Şəhidlər Xiyabanın ərazisi və zahiri görünüşü şəhidlərimizin adına layiq deyil. Şəhidlərin xatirəsinə tikilmiş bulaqdan bircə dəfə də su gəlməyib. Ətrafını isə zibilliyə çeviriblər. Qardaş, buyurun görüm. Şəhid xatirəsinə qoyulan bulaq. Bu bulaq qoyulan bir gündən hələ bir damcı buradan su gəlməyib. Günkü gündə özünü də çol-çol basıb, görünür. Bax. Faik Müsayev də deyir ki, imkanlar 1000 yerə pul xərclərlə. Bu məzarlığı düzəltmək onların xərclədiyi böyük pulların cüzi hissəsi də deyil. Bir şey nəzərə alsınlar ki, burada uyuyan oğlanlar onların həyatda qalması üçün öz həyatlarından keçiblər. Mən özümü bugün əslən Qazaxdan olan məmurlara, imkanlı şəxslərə tuturam. O vəzifə ola da bilər, sabah olmaya da bilər. Amma sabah siz o vəzifədən çıxıb Qazaq rayonuna gələndə heç olmasa başınızı qaldırıb gəzə bilərsiniz. Bu məzarlar çöküb gedir, hamısı qırılıb, baş daşları əyilir. Elə eləyin ki, siz Qazaqa gələndə başınızı qaldırıb gəzə bilərsiniz. Utanmayasın. Biz prezidentə də müraciət edirik. Məlumatlansın ki, Qazaqda tarixi abidə hesab olunan şəhid məzarlığı dağılıb gedir. Məmurlar diqqət göstərmir. Onun göstərişləri yerlərdə icra olunmur. Ancaq o bizim yeni nəsrə biz nə deyək? Yeni nəsildə bu da gözünüz bilirsiniz, texnikanın inkişaf dövrüdür. Hərə bir kompüteri göz qabağına qov. Deyirsən, gedib döyüşübsə şəhid olur mənim atam. Bugün ki, mənim atam məzarı bu gündədir. Ancaq imkanların varlar, balaları da görsə cibdə gəzir. Mən nə gedib döyüşməliyəm? O sualı verəndə sən cavab tapa bilmirsən. Bu məmurların hamısı yerli məmurların. Onu bilməlidir ki, bugünkü günü o kresloda, o dikdikləri villalarda bu şəhidlərin şotuna tikilib. Bu şəhidlərimiz olmasa, bəlkə də onlar haradaydı. Qazax rayon icra hakimiyyətindən isə bildiriblər ki, rayondakı abadlıq işlərinin siyahısına Şəhidlər Xiyabanının abadlaşdırılması məsələsi də daxildir. Bu işlər planlaşdırılmış və növbəli şəkildə aparılır. Yerli icra hakimiyyəti yaxın vaxtlarda xiyabanın təmir tikintisi ilə məşğul olacaq.